Demək istəyirəm. Azərbaycan ordusunun mayoru olan Sərxan Muxtarov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycan ərazisinin bütövlüyün bərpa olunması üçün başlayan vətən müharibəsində iştirak etmişdir. Füzulinin, Cəbrəlin, Qubadlının, Laçının və Zəncilanın azadlığı uğrunda gedən döyüşlərdə vuruşmuşdur. Vətən müharibəsi bitdikdən sonra Qubadlı rayonunda xidmətini davam etdirən tabor komandiri Sərxan Muxtarov 12 yanvar 2021-ci ildə həmin yerdə vəzifə başında minaya düşərək şəhid olmuşdur. Sürücüsü əskər Məcid Səfərov isə həmin yerdə hadisə başında ağır yaralanmış və xəstəxanaya yerləşdirilmişdir. Sərxan Muxtarov Gəncə şəhəri Şətlər xiyabanında dəfn edilmişdir. Dəfn mərasimində Gəncə şəhəri icra hakimiyyətinin başçısı Nizam Bayramov, Türkiyənin Gəncədəki baş konsulu Zəki Öztürk, hüquq mühafizə orqanlarının rəhbərləri, digər rəsmilər və şəhər icnayının nümayəndələri iştirak etmişdir. Mən buradan bütün şəhidlərə Allah rəhmət eləsin deyirəm. Şəhid analarına başsağlığı verirəm. Allah razı olsun, sənin qardaşım. Harol Cinan, Samir Zeynallı. Buyur dedim. Məlumat çatdırıram.